Tabii ki bu narazılık bir günün, dünenin bugünün işi değil. Yani iller boyu sakinlerin haklı iradları, haklı talepleri göz ardına bulunup 2009. yılda hemen Kızıl Emalı Zavodunun istehsala başlamasıyla bağlı açılış mərasiminde ben de iştirak etmişim. Dövlət başçısı İlham Əliyev benim iştirakımla Hüseyin Qulu Bağırov, Bakı Ekoloji Naziri, həmçinin Rıza Vəziri, Amerika vatandaşı İran əsrli Amerika vatandaşı investment olarak onun idarəçiliyində olan zavodun ətraf mühitə təsirləri və digər məsələlərlə bağlı sorğu sual edib, yəni məlumat alıb, ona da məlumat verilib. Biz de onun məsələnin iştirakçısı olmuşuq ki, zavod işlədənlər zəmanət veriblər ki, bunun ətraf mühitə heç bir təsiri yoxdur. Bu qapalı drenaj sistemindən, yəni siyanet turşusunun məhlulları, həmin qızılı, misi və ya gümüşü torpaq surlarından təmizlədikdən sonra ilkin emal orada həyata keçirilir. Bilirsiniz, 60-65% saflaşdırma olur. Ondan sonra onu xaricə göndərirlər. Xaricdə onu 99, %99, yəni 100% saflaşdırmaq adı ilə təbii ki, orada təkrar emal olunur. Ondan da Azərbaycan payına düşən Azərbaycan büdcəsinə, xarici investisiya şirkətinə də payına düşən onun payına gedir və bu müqavilələr adətən dediyimiz kimi ilkin investisiya çıxarılana qədər o xərclər, çəkilən xərclər investor tərəfindən onlar çıxarılır. Sonra da pay bölgüsünə uyğun müqavilədə həyata keçirilir. O zaman dediyim kimi mən də iştirakçısı olmuşam və bu zəmanətlərə baxmayaraq bir neçə ay sonra Gədəbəydə yağan dolu səbəbindən, güclü leysan səbəbindən həmin zavodun həyətində istehsal sahəsində olan o xırda baseynlər daşıb və Arıqdam çayına, yəni Arıqdam həmin qızıl zavoduna bitişikdir. Eyni zamanda Gədəbəy şəhərinə həmin qızıl zavodu bitişikdir. Belə demək olsa çox yaxın iki yəni Arıqdamdan Gədəbəyin arasında yerləşir. Onlar da birbirindən bir körpü ayrılır bu Gədəbəyi Arıqdamdan. Beləliklə vətəndaşlarımızın, sakinlərimizin orada iri buynuzlu malqaraları, qoyunlar tələf olublar. İki nəfər şəxs də zəhərlənib. Və bu səbəbdən kütləvi informasiya vasitələrində, müxtəlif saytlərdə başlıcası olaraq Azadlıq Radiosunda bir çox reportajları verilib. Qızıl üstdə yaşayan Gədəbəylilər aldı. İki reportaj olub, iki hissədən ibarət. Təbii ki, mən də bölgənin millət vəkili olaraq mənim də fikrimi alıblar jurnalistlər. Bu günlərdə olduğu kimi son zamanlar belə demək olsa hər kəs müraciət edir və biz informasiya vermək baxımından, cəmiyyətin məlumatlandırılması baxımından sizə də təşəkkür edirəm. Onlara da təşəkkür edirəm ki, dəvət edib bizim də fikrimizi öyrənə bilmək imkanınız var. Və bizə bu mənada o zaman mən də sualları cavablandırmışam və bu sizə indi danışdığımı hansı ki ölkə başçısının iştirakıyla olan təqdimatı şəraitində zəmanət verdiklerini xatırlatmışam. Bundan sonra Rıza Vəziri məcbur olub tədbirlər görməyə, Ekoloji Naziri ilə görüşmüşəm, Hüseyin Qulu Bağırovla millət vəkili sifətində. Rıza Vəziri ilə bir neçə dəfə görüşmüşəm, bu vətəndaşlara vurulmuş ziyanın kompensasiyasını aldırıb vermişəm şirkətdən. Eynisi ilə Hüseyin Qulu Bağırovun ekspertiza, yəni ekoloji ekspertiza təmin etməsini təmin etmişəm daha doğrusu. Və Rıza Vəziri ictimai fikirdə deyək ki, özünə bəraət kazandırmaq üçün jurnalistləri, kütləvi informasiya vasitələrinin digər növlərində olanlara, çalışanlara, televiziya müxbirlərini, həmçinin vətəndaş cəmiyyətinin institutlarında olan QHT-ləri bunları dəvət edib Gədəbəyə Qızıl Zavodunun, yəni bu hadisələrdən sonra, ilkin zəhərlənmələrdən sonra aparıblar və belə bir özləri üçün bir PR kampaniyası aparıblar ki, bu heç bir zərəri yoxdur, falanı yoxdur. Nəticə itibarilə bütün bunlar yenidən təkrar olunub 2013-ə qədər o Gədəbəydən biraz uzağa aparmaq üçün məlum olur ki, bu boru xətləri çəkib suni göl yaradılıb, hazır ki
Söğütlü kəndinin örüş əhalisinin pay torpaqlarında onları qızıl zavodu alıb onlardan. Müxtəlif yollarla, inzibati yollarla və yaxud xırda vəsaitlər ödəməklə vətəndaşların örüş və biçənək sahələrini alıblar, orada süni göl yaradırlar. Və mən də bu məlumatların hamısını sizin kimi mediadan, sosial mediadan öyrənmişəm və təbii ki, bir Qədəbəyli kimi bu proseslərdə iştirakçısı olan adam kimi, məlumatlı olan şəxs kimi onlara öz münasibətimi bildirmişəm, bildirməkdə də davam edirəm. Hesab edirəm ki, bu normal tablo deyil, gözümüzün önündə olan tablo, hansı ki media vasitəsilə paylaşılır. Mən bir daha dövlət komissiyasının yaradılmağını əslində normal qəbul edirəm, müsbət addım kimi qiymətləndirirəm. Hesab edirəm ki, hökumət yerli icma ilə, icmalarla, yəni kənd sakinlərindən, həm də şirkətin iştirakı ilə, həmin əməliyyat şirkətinin iştirakı ilə danışıqlar aparmalıdır, onlara dəymiş ziyan ödəməlidir və ekoloji problemlərlə bağlı bir açıq aydın məlumat verilməlidir. Hökumət komissiyası işini bitirdikdən sonra mən güman edirəm ki, ölkə rəhbərliyi səviyyəsində müxtəlif addımlar atılacaq, həm kadrlarla bağlı, həm bu şirkətin deyək ki, törətdiyi əgər əməllər sübut olunsa, yəqin ki, sübut olunacaq, insanlar durduğu yerdə niyə belə etiraza qalsınlar və bunu aradan bu nəticəyə gətirən səbəblər təbii ki, qiymət verilməlidir. Mən bir daha fürsətdən istifadə edib Qədəbəy sakinlərini, xüsusilə Söyüklü cəmaatını sakitçiliyə dəvət edirəm. Nazım Bey, yəni çox gözəl, yəni komissiya yaradılıb məsələni həll etmək niyyəti varsa, onda nəyə görə sizcə kəndi blokada, informasiya blokadasını alırlar? Yəni jurnalistlərin getməsinə yol verməmək, məgər iş gedəcəksə burada nə problem ola bilər ki? Yəni sanki belə bir təəssürat yanır ki, bu komissiya yaratmaq da bir təsəlli vermək kimi bir şey, başaldatmaq kimi bir şeyə bənzəyir. Sevinç xanım, o tablonu mən də bəyənmirəm. Yəni vətəndaşlara zor tətbiq edilməsi istənilən halda qəbul edilməzdir. Mən hesab edirəm ki, kriz idarə edilməsi ilə bağlı yəqin yerli icra hakimiyyəti orqanlarının, yəni konkret olaraq icra başçısının çox böyük səhvi var. Danışmaq əvəzinə müxtəlif qurumlar vasitəsilə inzibati metodlarla yerli sakinlərə təzyiq etmək və xüsusən də qadınlara zor tətbiq etmək. O tablo xoş olan tablo deyil. Ancaq buna qədər olan məsələləri biz görmürük, bilmirik nə olub, nə baş verib və bu hadisəyə gələnə qədər olan proseslər dediyim kimi təxmin edə bilərik. Çünki həftələr öncə, aylar öncə, dediyim kimi illər öncə bununla bağlı müxtəlif sosial şəbəkələrdə mənim də qabağıma videolar çıxıb, vətəndaşların şikayətləri çıxıb. Bu sakinlərin yəqin ki, etirazları bu mənada qəbullara getməyi, şikayət eləməkləri də olub, məhkəmələrə müraciətləri də olub. Ancaq dediyim kimi, şirkət bir xarici şirkətdir, böyük resursları var və Azərbaycanda mövcud, deyək ki, həm də yerlərdə, yəni kiçik məmurların bu tipli məsələlərdə şirkətin sanki bir vəkilliyini həyata keçirirlər kimi davranmaları cəmaatdə qıcıq oyadıb və həftələr, günlər ərzində bunların çağırışlarına məhəl qoymadıqlarına görə etiraza qalxıblar. Yəni, mən hər bir şəxsin liberal düşüncəli insan olduğuma görə deyirəm, onların hər bir şəxsin Azərbaycan vətəndaşının etiraz etmək hüququ var. Yəni, buna normal yanaşıram. Ancaq hakimiyyətin də o etiraza cavab vermək, yəni izah etmək, etirazın qeyri-qanunu tələblərlə irəli sürülməsinə izahını vermək, onları sakitləşdirmək və tələbləri əsaslıdırsa, qanunudursa ona baxmaq və həll etmək. Yəni, bir arbitr rolunu oynamağını düşünürəm dövlətin. Güman edirəm, belə də olacaq. Ancaq bu əvvəlki vaxtlara bənzəməyən bir hadisədir. Mən hesab edirəm ki, siyasi rəhbərlik göstərişində bu komissiya yaradılıb. Və siyasi rəhbərlik də bu komissiyanın gəldiyi nəticəyə uyğun olaraq müəyyən addımlar atacaq. Çox təəssüf edirəm ki, Azərbaycanda bəzi media orqanları, bəzi yandaş media adlandırılan özlərini deyək ki, hökumətə yarınmaq kimi göstərməyə çalışan, bildiklərini, bilmədiklərini, digərlərini xarici ölkə xüsusi xidmət orqanlarına bağlayan və yaxud daxildən xaricdə düşmən obrazları axtaranlar, blogerləri, jurnalistləri qərəzli olmaqda ittiham edən
yanlış iddiamdı, yanlış yoldu. Bu doğru değil. Problem bugünün problemi değil. Vaktiyle yaranmış problem, şimdi de davamı olarak devam edilir. Görünen odur ki, o videolardan da onu görürük ki, nə sözlü cemaati, ya da benim yetim, sosial-iqtisadi vəziyyəti, sakinlerin gözləntiləri, həm mədəni həyatla, həm iqtisadi həyatla, gözləntiləri özlərini doğrulmuyor. Bu Qızıl Zavodu mənim ehtimal edirəm ki, layihədə nəzərdə tutulduğu kimi istismar edilmir. Çünki bu həm də o işlənənlərin, o istismar edənlərin gəlirlərini az göstərmək məqsədi ilə o xərclərdən, əlavə xərclərdən yayınıblar və açıq gölün olması və bütün bunları həyata keçirmək, belə göz ardı etmək, o layihəyə nəzarət etmək də həm icmalar tərəfindən mümkün olmadığına görə, çünki o yerli bələdiyyələr və sakinlər bundan kənardılar. Azad medyada çox nadir hallarda bir neçə barmaqla sayılacaq qədərdir. Və o Gədəbəy ucqar bir yerdə bu Dərə Xəlvət Tülkü bəy məsələsi ilə bu şirkət belə davranır. Həm yerli əhali ilə, həm də ki onların çağırışlarıyla. Təbii ki, yerli icra hakimiyyət orqanları ola bilər ki, bəziləri qorxaqlıq nümayiş etdirib, bəziləri şirkət qarşısında daha doğrusu və yaxud onların hər hansı bir imtiyazlarından istifadə edərək, yəni qarşılıqlı olaraq bunları şirkəti günahsız çıxartmağa çalışıblar. Ümid edək ki, Dövlət Komissiyası bu yolu tutmayacaq, obyektiv araşdırma aparacaq və bundan sonra dövlət özünü qərar verəcək. Mən güman edirəm ki, bir rəqəmləri də deyim ki, hər halda 2023-cü ilin yanvar-fevral ayında Azərbaycanın bütövlükdə qızılın İxracından cəmi 20 milyon dollar vəsait qazanılıb. Nəzər alsaq ki, 12 aydan ibarətdir, 6-ya onu vursaq, bu illər 120 milyon. Onun da müəyyən bir hissəsi xərclərdir. Təmiz gəlir orada təqribən 50-60 milyon olar ildə. Yəni bu qədər, bu çox böyük rəqəm də deyil, yəni Azərbaycan miqyasında və buna görə siyasi hakimiyyət hər hansı bir şirkəti, hər hansı bir yerdəki nümayəndələrini deyək ki, dırnaq arası qorumamalıdır. Buna görə vətəndaşlara zor tətbiq edilməməlidir. Mən güman edirəm ki, tam araşdırılsan sonra, yəni indi artıq məlumdur ki, o həbs edilən şəxslər, inzibati həbsə və cərməyə məruz qalanları azad etmək lazımdır. Bir dialoq lazımdır. Təbii ki, bu vətəndaşlar Azərbaycan sakinləridir, Azərbaycan vətəndaşlarıdır və dövlətdə onların hüquqlarını qorumalı dövlət orqanları da həmçinin, yəni hökumət və dövlət nəzərdə tuturam. Yəni bunlar, bu qurumlar, həm dövlət qurumları, həm hökumət nümayəndələri xalqın yanında olmalıdırlar. Xalqın dedikdə sakinlərin haqlı tələblərindən gedir söhbət. Burada dediyim kimi illər boyu bu şirkət işləsə də belə, onun gətirdiyi gəlirlər əslində mənim fikrimcə Gədəbəyin o təbiətinin bərpasına bəs etməz. Yəni bu xırda bir rəqəmlərə görə, böyük bir şeyə görə Azərbaycan hökuməti həm də nəzərə almalıdır ki, Qarabağ icmasının Azərbaycana inteqrasiyasından bağlı söhbətlər aparılır, danışıqlar aparılır. Eyni zamanda Azərbaycanı istəməyən əslində şimal qonşumuz, cənub qonşumuz, həm də Ermənistan bundan öz məqsədləri üçün Azərbaycan dövlətçiliyinə qarşı, Azərbaycan dövlətinə qarşı, ümumiyyətlə Azərbaycana qarşı separatizmin meyllərini inkişaf etdirmək üçün Qarabağ, xüsusən də Qarabağ iqtisadi rayonunda məskunlaşmış erməni əsilli vətəndaşları, yəni bunu bir dırnaqarası örnək kimi gətirəcəklər və artıq bundan da istifadə edirlər. O baxımdan bu kontekstdə mən hesab edirəm ki, dövlət həm dövlət olduğunu, yəni vətəndaşın yanında durduğunu reallıqda sübut etməlidir. Həm də dediyimiz kimi digər qonşu düşmənlərə rəvaç verməməlidir ki, Azərbaycanı bu mənada günahlandırsınlar ki, biz bunları necə inteqrasiya edə bilərik ki, polis belə davranıb. Dediyim kimi, hər şeyə haqq qazandırmaq dırnaq arası belə medianın əslində çörəyi oradan çıxır. Fikirləşirlər ki, hər hansı bir korrupsiyonerin, hər hansı bir məmurun, hər hansı bir şirkətin belə deyək ki, qanunsuz əməllərinə haqq qazandıracaq belə
her şeydə xarici düşmənləri, yerli düşmənləri günahlandırmaq, müxalifəti, digərlərini günahlandırmaq, tənqidçiləri və yaxud xaricdə olan blogerləri filanlar. Bu, təbii ki, yol verilməzdir, doğru yol deyil. Və bunun bir sonu yoxdur. Yəni, əslində, bu hamı hər şeyi görür. Əslində, bir şey də deyil, vurğuluyum ki, insanlar siyasi baxımından 90% əhali heç bir siyasi partiyalarda təmsil olunmurlar. Bir funksionerlər deyirlər. Onlar da kənardan baxırlar bu informasiyanı görə-görə və əzilən tərəfə həmişə insanlar meyillidirlər, onu dəstək versinlər. Görürsünüz ki, dövlət onlara dəstək vermir. Təbii ki, burada bu məsələlərdə istisna olunmur ki, müəyyən insanlar və yaxud dövlətlər öz maraqlarından istifadə edilsinlər bu məqsədlə. Hə. Ancaq bunu dediyim kimi bu proses baş verdikdən sonra bu ola bilər, ehtimal ola bilər. Ancaq bu dərəcədə sakinləri günahlandırmaq ki, bunlar kiminsə diktəsinlə idarə olunurlar belə dövlətə qarşı belə filan, bu doğru deyil. Burada şirkətlə icmaların problemidir, yerli sakinlərin problemidir. Dövlət də ədalətli mövqə, arbitr yerini tutmalıdır və təbii ki, günahkarlar cəzalandırılmalıdır. Yəni, səbəb olan günahkarlar. Yəni, dediyim kimi, biz gördüyümüz bu iki gündür. Yəni, bunun müşahidə etdiyimiz və bununla uzağa gedən fikir formalaşdırmaq, komple teoriyaları qurmaq təbii ki, yandaş medianın özünü qorumaq cəhdidir. Çünki bunların ictimai rəyə heç bir təsiri yoxdur. Belə şok informasiyalar adı altında nəyisə yaymaq, nəyisə eləmək, hər hansı bir dırnaq arası ekspertləri, nə bilim, o dırnaq arası konvert alan oradan-buradan o trolları ortalığa çıxardıb ictimai fikrə təsir etmək bir mümkün deyil indiki zamanda. Çünki o sakinlər dəllərində o qoca və cavanlar, hamısı qarılar, analarımız və digərləri, onlar o telefonlarını göstərirlər, deyir, hər şey burada var, hər şey bilirik, hər şey göndərmək. Bu insanlara biz nə deyək? İnformasiya əsridir. Yəni, bununla o köhnə metodlarla davranmaq və köhnə teoriyalarla, yəni dedim komplo teoriyaları qurmaq təbii ki, özünün işləməyini göstərmək kimi anlama gəlir. Mən dəfələrlə bu barədə fikrimi bildirmişəm. Hökuməti tövsiyə edirəm, belə yandaş mediyaya pul xərcləməsin. Çünki bu, ictimai fikrə təsir etmir. Yəni, əlavə pulunuzu niyə xərcləyirsiniz onlara? Mən ona belə deyək ki, hərdən bir gülürəm, gülümsüyürəm. Yəni, doğru deyil.